Atanı necə təsəvvür edirsən? 37 ildən sonra qarşına çıxacaqdı. Heç olmasa bir şəkli belə var idi mı səndə? Нет, я видела фотографию. Heç bir fotosu da olmayıbdı. Amma bu 37 ildə, yəni özünü anlayandan, heç düşünürdünmü ki, mən bir gün onu tapsam bu sualı verəcəm? Niyə məni axtarmadığını soruşacağım? Я даже не думала, мне просто увидеть, познакомиться. Обстоятельства разные могли быть, поэтому мне не важно, мне просто хотелось его увидеть очень. Mən sadəcə onu görmək istəyirəm, qısa konkret. Onda mən, Lyubov, səni çox gözlətməyəcəm. Bilirəm, axşama nəsə bir 8 martla bağlı yəqin tədbirin var da sənin. Yəqin ki, belə gedəcəksiniz bir yerdə, evdə. Yoxdur tədbir. Sizi təbrik edən yalnız mən olacam onda, hə? Я даже не думала. Hə, fikirləşməmisən də. Amma mən indi çox böyük bir hədiyə verirəm sizə. Atanız. Мне даже не верится вообще. Ata çox həyəcanlıdır. Çünki öz qızını görür, səni çox sevir. Burada durun. Burada durun sadəcə. Xahiş edirəm bir dənə. Bax, Cəlal bəy buradadır, atandır, Livo. Bir əl elə ona. Xahiş edirəm, əlin göstərin. Lyubov, sənin atandır, bayramını təbrik edirik. Hə, bir dənə. Neçə, 37 ildir? Gözləyirdin siz axtarır? Yox. Heç gözləmirdin. Evdə bilirlər ki, belə bir qızım var. Yox, heç kim. Bilmirdi? Yox. Heç kimsə? Yox. Onda onların da göz aydın olsun. 8 mart hədiyəsi etdim həyat yoldaşına. Qardaşı, bacısı var mı? Var, oğlu var. Var, hə? Başqa yerdə yaşayırlar. Başqa yerdə yaşayırlar. Neçə uşağınız var? 2. Lyubov, sənin deməli bir qardaş, bir bacı, hə? Sənin bir qardaşın, bir də bir bacın var. Onlar da ailəlidirlər, başqa yerdə yaşayırlar. Atan Qazaxda, hə? Qazaxda yaşayır. Hal-hazırda səhhətində problem var, ona görə çox danışa bilmir. Mən də onun istəyirəm ki, heç kimsə də onun üstünə getməsin. Yox. Bəli. Mən hörmət istəyirəmədim. Çox sağ olun. Mənə, sənə, sənin axtarışına çox sevindi bura gəldi atan. İnanırdın mı ki, bir gün axtaracaq? Yox, inanmırdım. İnanmırdın. Yaxşı, bəs niyə bununla maraqlanmamısan? Nə bilim. Hə? Mən orduda olan adamam, hərbidə olmuşam. Necə? Hərbidə olmuşam. Hərbidə, atan hərbidə olub ona görə. Qarabağ əlliyəm. Aha. Müharibədə olub, oradan gəlib, müharibəyə gedib. Ona görə gəlib, axtarmayıb, arxanca gəlməyib. Birinci Qarabağ müharibəsində də. Aha. Və indi, nəsə bir şey deyəndə, qız orada qalıb belə, heç nə demirsən? Danışa bilmir. Lyubov, həyəcanlıdır. Sən öz sözlərini denən. Rəşid müəllim, heç elə bil ki, sizin o bölgədən deyil. Danışmır. Sən bilirsən. Я очень рада, Белла, Беркузун, Баралла, Беркузун, даже не ожидала, что я смогу найти. Burada yoxdur, mən onunla. Lyubov, atan səni dəvət eləyir Azərbaycana. Вот, я просто обратилась домой и даже уже не верила, что возможно такое, что мы встретимся, тем более сейчас такая ситуация в стране, что вообще не ожидала. Спасибо огромное. Gözləm, Cahan, ağlayır, ağlama, bugün bayramındır, mənə elə gəlir ki, o sevinç göz yaşlarıdır, Lyubov. Bir əlaqə nömrəsi. Biz sənin nömrəni indi atana verəcəyik. Да, я очень сильно поблагодарить передачу за то, что вы делаете такое доброе дело, помогаете людям найти друг друга. Verilişə çox təşəkkür edirəm. Ona görə ki, siz insanları bir-biriylə tapırsınız, birləşdirirsiniz, görüşdürürsünüz, xeyrxah iş görürsünüz. Lyubov, mən indi atanı yola salıram. Bizim əməkdaşlarımız sənin əlaqə nömrəni verəcək. Atan indi bu dəqiqə sənə zəng eləyir.
Oldu. Gedin. Gedin, gedin. Bura gələnlər indi təzə bir iş tapıblar. Rəşid müəllim. Lyubov, indi atan səninlə danışacaqdır. Mən çox şadam. Səni bir daha təbrik edirəm. Gözün aydın olsun. Azərbaycanda gözləyirəm səni. Sağ ol.